biz de kardeş Türkiye halkına destek olmak için buradayız. Elə evimizde olan, xüsusilə də hava şəraitinə uyğun, oradakı insanlara lazım olacaq əşyaları toplamışıq və əlimizdən gələn hər cür dəstəyi göstəririk. Lənkəranlılar Türkiye'de zəlzələdən zərər çəkənlərə ehtiyac duyulan yardım edirlər. Bu məqsədlə yaradılan məntəqələr səhər saat 9-dan akşam saat 8-ə kimi fəaliyyət göstərir. Mən də bu çağırışa qoşuldum, yardım çağırışına və gücüm çatan qədər köməkli edirəm. Sağ olsun hamısı, yəni dostlar, tanışlar, əlimizdən nə gəlirsə bunu eləyirik. Ədya, geyimlər nə lazımdırsa bunu eləyirik. Türkiye'de baş veren zelzeleden zarar görenlere yardım kampanyasına masallı sakinleri de koşulublar. Bu rayonda yaradılan qərargaha gelenlerin ardı arası gün ərzində kəsilməyib. Masallı sakinleri öz yardımlarını istifa altarlar, yorğan döşək, əsasən getirilen əşyaların her biri təzə əşyalardır. Türkiye'de olan zelzeliye bir cana qala bilməmiş masallı əhalisi Türkiye dəstək kampanyasına başlayıb. İmişli rayon sakinleri de Türkiye'de zelzeleden ziyan çeken sakinlere destek aksiyasına koşulublar. Bu məqsədle İmişli rayon Mədəniyyət Mərkəzinde toplama məntəqəsi yaratılıb. Destek kampaniyasına koşulanlar özleriyle isti giyimler, yorğan, döşək, uşaqlar için zaruri olan ləvazimatlar getiripler. Kadın paltarlarıydı, kişi paltarları, bir de uşaq paltarları. Hamısını ayrı-ayrı yığmışdıq, onları getirdim. Kardeş ölkəyə yardım məqsədiyle. Bizim de gücümüz ancaq belə dəstək olmağa çatır. Belə xalqımız da sağ olsun, aksiyamıza çox dəstək verdilər. Əlimizdən gələn ancaq bu da Allah köməkləri olsun. Yenə də yanındayıq sona kimi. Məntəqədə toplanan əşyalar qablaşdırılır və Bakıya yola salınır. İmişli rayonundan Qardaş Türkiyə xalqına dəstək aksiyasına ötən gündən başlanılıb. Bu müddət ərzində artıq bir maşın yüklənərək paytaxt Bakıya yola salınıb. Biz əslində bu qədər gözləmirdik. Sağ olsun, hər kəs nəyə güc çatır gətirib. Amma burada da bizim könüllü gənclər, fərq yoxdur. Bütün demək olar ki, yaş qrupundan insanlar var. Onlar gəlirlər, çeşidləmədə köməkli eləyirlər. Bu bizim onlara dəstəyimizdir. Biz çox üzüldük, Türkiyədə olan hadisələrə çox üzüldük. Hələ də bu acıları yaşayırıq onlarla birgə. Qardaş Türkiyə xalqına yardım aksiyası davam edir. İndiyə qədər İmişlidə aksiyaya 2000-dən çox sakin qoşulub. Pərvanə Əhmədqızı, Elnur Ələkbərov, Lalə Məmmədova, ASTV Xəbər.